Hörmətli tele internet tamaşaçıları, sizin əl növbəti görüşümüz üçün məmnunluğumuzu bildiririk. Hörmətli tamaşaçılar, sizə bir fraqment təqdim edirik. Bu fraqmentə diqqətlə qulaq asın və sonra biz həmin fraqmentin əsasında söhbətimizi davam etdirəcəyik. Deputat Mahir Dərziyev Gürcüstanda milli azıqların təhsil ilə bağlı hökumətin qəbul etdiyi 1+4 proqramına dair fikirlərini açıqlayıb. O, milli azıq nümayəndələrinin ali məktəblərə qəbulu zamanı güzəşli şərtlərin ləğv edilməsinin tərəfdar olduğunu bildirib. Ha, belə Azərbaycan dilli məktəblərdə ana dilinin gürcü dilində olmasını daha məqsədə uyğun olduğunu bildirib. Buna səbəb kimi o, gürcü cəmiyyətinə inteqrasiyanın belə daha effektli olacağını deyib. Səhərləri buraxmırlar qədərləri. Gürcüstanda təhsil gürcü dilindədir. Ev olurlar, qardaşlar, bunu bir məlumi şəkildə bilin. Təhsil gürcü dilindədir. Amma təhsil haqqında qanun və bizim dövlətimizin anayasası hər bir vətəndaşa, milli azdır və başqa öz ana dilində təhsil almaq hüququnu tapir. Yəni, bir şey bilin də, bizim qanunlarımız dünyada məsələn bu hüquq ekspertləri, o hüquqi ekspertizadan keçmiş qanunlardır. Və heç bir başqa Venesiya komissiyası ilə, başqa bu beynəlxalq hüquq müdafiəçilərlə buna inat tuta bilmirlər. Daha sonra çıxış edən Azər Süleymanov isə əks fikirlər səsləndirib və xüsusən indiki hakimiyyətin zamanında bizim Marnivolidə 180 Azərbaycan dilli məktəbdən 130 məktəb qaldığını söyləyib. Məktəblərin problemi siz istədiniz, istəmədiniz. 182 məktəbdən ucu artıq 120-130 məktəbə çoxunu sayıdır. Bilmiyorum ki, gündən güzel bağlıqla bağlıq. Nəyə görə bağlıq Azərbaycan məktəbdən? Əksəriyyət, sağqaşı gəlin bana, siz üzərdin onları. Çox ucuz söhbət, çox ucuz söhbət bu sakinlik. Onlar da bağlar, kəmanlar bağladı. Kəmanlar da siz deyə bilərsiniz. Siz deyə bilərsiniz. Siz deyə bilərsiniz. Siz başına da bir dəqiqə çox xayir edirəm. Əsas məsələ, müəllimlərin məsələsi böyük Azərbaycan məktəbləri təhlükə altında bu nəyə görə. Kadrlarımız yetişmir. Müəllim peşəsi artıq maaşı az olduğuna görə 70-80 yaşlaşır müəllimlərimizin yaşı, geridə qalan kadrlar gedir. Bunun haqqında fikirləşmək lazımdır. Bəli tamaşaçılar, fraqmentə yəqin ki, baxdığınız diqqətlə, fraqmentdə bizim Gürcüstan parlamentində olan Azərbaycanlı Mahir Dərziyev və Azər Süleymanovun hər ikisinin icma qarşısında qeyri-hökumət təşkilatlarının qarşısında və yığıncaq qarşısında gördüyünüz o salonda hər iki deputat bizim Gürcüstanda Azərbaycan dilli məktəblərimizlə bağlı yaranmış problemlər sferasında çıxış edirlər. Hər iki deputatın fikirləri emosional olaraq bir-birindən fərqlidir. Onu da xatırladım ki, Mahir Dərziyev Gürcü Arzusu blokunun üzvüdür və həmin blokdan Gürcüstan parlamentindən deputat seçilib. Azər Süleymanov isə deməli Milli Hərəkət Partiyasının üzvüdür. Üçüncü dəfə Gürcüstan parlamentinə deputat seçilibdir. Yəni hər iki deputat Marnaul rayonundan seçilmişdir və hər iki deputatın bax o bu gün gördüyünüz kimi icma qarşısında təhsilimizlə yaranmış problemlərlə bağlı söhbətlərinə baxırsınız. İndi isə biz həmin hər iki deputatın deməli təhsillə bağlı olan bu çıxışlarına, bu mövqelərinə bir qədər daha dəqiq müəyyən qanun çərçivəsində analitik analizinə keçək. Göründüyü kimi əvvəlcə Mahir Dərziyevlə bağlı söhbətimizi davam etdirək. Mahir Dərziyev çıxışında ümumiyyətlə bizim Azərbaycan dilli məktəblərimizin bilavasitə birbaşa gürcü dilində tədrisin olunmasını qarşıya qoyur. Və özü də hökmlə deyir ki, yoldaşlar, qanun qəbul edilib və bu qanun öz qüvvəsinin təsiri nəticəsində Azərbaycan dilli məktəblərdə tədrisin, yəni dünyəvi elmlərin hamısının tədrisinin gürcü dilində həyata keçirilməsini planlaşdırıbdır. Və bu proses artıq məktəblərimizdə yaranmış vəziyyətin bilavasitə bazisini təşkil edir. Onu da xatırladım ki, Mahir Dərziyev cənabları
özü də tarix müəllimi, tarix ixtisası olmaqla yanaşı çox əfsuslar olsun ki, o Gürcüstan dövlətinin qanunçuluğu ilə yanaşı eyni zamanda qəbul edilmiş beynəlxalq qanunları yaddan çıxardıq və beynəlxalq qanunların Gürcüstan parlament tərəfindən qəbul edilməsi və həmin qanunlarda milli azlıqlara verilən hüquqlardan xəbərsizdir. Əgər xəbəri olsaydı, Mahir Dərziyev bu günləri bu cür utancaq bir savadsız formada belə kəskin özlə qarşıraçına sözünü sanki sirayət etdirmək şərtindən təsir mövqeyində emosional olaraq çıxış etməzdi. Xatırladım ki, mən Mahir Dərziyevin bu cür çıxışına cavab olaraq 2006-cı ildə deməli Gürcüstan parlamenti tərəfindən qəbul edilmiş Ramuçini konvensiyanın mən ümumi bir simasını göstərmək istəyirəm və bu həmin bu qanunda bu qanunun deməli səhifəsində 3-cü bölmədə belə bir maddə var. Mən olduğu kimi bu maddəni oxuyum və tamaşaçılara qulaq asıram. Maddə 12. Dövlət tərəfi harada mümkündür, milli azlıqlar və soluqların mədəniyyəti, tarixi, dili və dininə dair bilik vermək üçün təhsil və tədqiqat sahələrində tədbir görməlidir. 14-cü maddəsində isə deyilir, dövlət tərəfi milli azlıqlara mənsub hər bir kəsin öz azlıqda olan dilini öyrənmək hüququna olduğunu qəbul etməlidir. Burada çox məsələlər var. Çox məsələlərin hamısında, deməli, İstər bu Ramuçini konvensiyanın 12-ci və ya 14-cü maddələri birbaşa milli azlıqların müdafiəsi üçün çərçivə konvensiyası altında təhsilə dair şərhin 3-cü bölməsində öz qiymətini tapmış və tam açıq formada deməli milli azlıqlara verilən hüquqlar haqqında təhsilə dair olan hüquqlar deyibdir. Amma Mahir Dərziyev çox əfsuslar olsun ki, bu milli azlıqlarla bağlı olan təhsilə dair qanunun heç bir səhifəsində oxumadan, heç bir səhifəsindən xəbəri olmadan bu, milli məktəblərimizin birbaşa gücləşmə, gürüz dilində, dünyəvi elmlərin tədrisinin birbaşa öz çıxışında təsir edici bir formada, emosional bir formada çıxış edir. Digər tərəfdən, onu da xatırladım ki, yenə Mahir Dərziyevin nəzərinə çatdırmaq istəyirəm ki, QAQA rekomandasiyası o var. Mən bu rekomandasiyada, deməli, milli azlıqların təhsilinlə bağlı çox gözəl bir göstəriş də verilibdir. Və həmin onun 27-ci maddəsində, burada deməli, milli azlıqlarla bağlı, onların təhsilinlə bağlı qərar qəbul edilibdir. Yəni, Gürcüstan dövləti istər Ramuçini konvensiya, istər QAQA deməli, təkliflərindən, elə istər digər deməli, mövcud olan bu və ya digər qanunu paketlər əsasında milli azlıqların hüquqlarını qəbul edibdir və milli azlıqların deməli, təhsilinə dair olan məktəblərinin saxlanması, onların qorunması, kompakt yaşayan azərbaycanlıların, yəni biz milli azlıq kimi qəbul edilmişik, onların təhsilinə dair olan bütün problemlərini öz dilində həyata keçirmək borçlu olduğunu qəbul edibdir və bu qanun var, bu qanunu da imza atıbdır. Belə olan halda görəsən, Mahir Dərziyevi nə maraqlandırır ki, bu günləri bu icma qarşısında çıxışında özü hökmlə emosional olaraq bildirir ki, yoldaşlar, bilməlisiniz ki, bu qəbul edilibdir, bu hüquqi bir qanundur və gürüz dilində dünyəvi elmlər tədris olunmalıdır. Mən bir şey xatırladım. Hörmətli teleinternet tamaşaçıları, mənim yaxşı adımda da 2005-ci ildə ümumi təhsil haqqında qanun qəbul edilərkən həmin qanunun deməli, layihəsi gürcü dilində məktəb rəhbərlərinə, pedagoji müəllim kollektivlərinə göndərildi. Onda mən çox gözəl şahidi olurdum öz gözümlə ki, heç o qanunun məqsəd məramını, məzmununu oxumadan birbaşa deməli, protokol yazılırdı, altdan imza atılırdı, möhür vurulurdu, pedagoji kollektiv razıdır, bəyənir və bu qanunun həyata keçməsini. Amma həmin o dövrdə o layihənin Azərbaycan dilinə tərcümə olunub, onun içərisində nə yazılır, onun içərisində hansı məsələlər qoyulur, milli azlıqlara hansı hüquqlar verilir, bundan heç kəsin xəbəri yox idi. Və heç kəsə maraqlanmırdı. Sadəcə olaraq, yuxarının göstərişindən, deməli, məktəb pedagoji
kollektivi, məktəb rəhbəri həmin layihələri pedagoji kollektivdə elan eləyirdi, bir yığıncaq keçirirdi və üstündə də bir protokol yazırdı ki, bəyənirik, biz bu qanunun layihəsini və qanun kimi qəbul edilməsini və sonra da nəsə nə oldu? Nəticədə həmin qanunun 4-cü, 5-ci, 6-cı maddələri bizim milli təhsil sistemimizə, yəni milli azlıq kimi təhsil sistemimizə zərbə vuran maddələrdən biri kimi qəbul edildi. Mən o vaxtı çox çətinliklə də olsa, hətta mənə bəlkə də müəyyən dairələrdə təzyiq göstərildi. Mən bunun orasını demək istəmirəm. Mən onda ümumi təhsil haqqında qanunun, mən tərcümə edərək Maarif qəzetində bütün pedagoji müəllim kollektivlərinə mən bunu çatdırdım. Və həmin bu qanunun göründüyü kimi, bax bu səhifələrində bütün aydınlığından mən bunu dəqiq elmi cəhətdən tərcümə edərək məktəblərə qəzet xəttindən payladım və məlum oldu ki, sonradan deməli 2005-ci ildə ümumi təhsil haqqında qəbul edilən qanunun 4-cü, 5-ci, 6-cı maddəsi ilə Gürcüstan dövlətinin parlamentində qəbul edilmiş milli azlıqlara dair Ramusin konvensiyanın 12-ci, 14-cü maddəsi uyğun gəlmir. Elə də digər qəbul edilmiş rekomendasiyalarına. Və təbii bununla əlaqədar olaraq heç kim maraqlanmadı. Yəni bu qanunun bu maddələrinin bir-birindən beynəlxalq qanundan ölkə daxili qəbul edilmiş qanunun maddələrinin uyğun gəlməyində heç kim maraqlanmadı və heç kim də məsələ ilə bağlı fikir söyləmədi. Bunun da əsas səbəbi nədir? Səbəb ondan ibarətdir ki, bu məsələyə yanaşılmalı idi. Məktəb direktorları, bu sahədə çalışan insanlar, eyni zamanda millətin yüksək kürsüdə təmsil edən deputatlarımız bu məsələyə qarışmalı idi. Və bunun nəticəsi olaraq zaman-zaman deməli bizim məktəblərimizin problemlər artmağa başladı və bu günlərə gəlib problem artıq maksimum bir həddə çatıb ki, bu hədd artıq çox kəskin bir xarakter daşıyır. Və bu günlərə Mahir Dərziyev cənabları da çox yüksək emosiyayla çıxış edir. Gürcüstan Azərbaycanlılarının nümayəndəsi, Gürcüstan parlamentinin üzvü və kürsüdə əyləşən bir deputat kimi bizim məktəblərimizdə yaranmış problemlərin haqqında danışıb, onun həllinlə məşğul olmaq əvəzinə, əksinə bu insan tərəfdarıdır ki, deməli bizim məktəblərimiz artıq gürcü dilində tədris olunma məsələsi artıq qanun çərçivəsində öz həllini tapıbdır və belə də olmalıdır. Bu deputat fikri belədir. Digər tərəfdən Milli Hərəkət Partiyasının üzvü olan hörmətli Azər Süleymanov, mən dedim ki, ömrünün yarı hissəsini dövlət qulluğunda olubdur. Yəni, 3 dəfə Gürcüstan parlamentinə deputat seçilibdir, 3-cü müddətidir və bir dəfə də qubernator müavini işləyib 4 il müddəti. Yəni, 16 il Azər Süleymanov Gürcüstan Azərbaycanlılarının təmsilçisi olubdur, nümayəndəsi olubdur. Bugünlər isə Azər Süleymanov cənabları məktəblərimizin bağlanmasını ortaya qoyur ki, bizim 130 məktəbimiz qalıbdır, 180 məktəbimizdən 130 məktəb qalıbdır. Əvvələn, təbii ola bilər ki, mexaniki səhifə yol verdi, bizim İmperiya Dağlarında 183 məktəbimiz olubdur və hal-hazırda bu günə 120 məktəbimiz qalıbdır, bizim 63 məktəbimiz bağlanıbdır. Özü də bu məktəblərin bağlanma prosesi əsasən Saakaşvilinin hakimiyyətə gəlməyi və getməyi dövründə oldu. Yenə xatırladıram, bizim məktəblərimizin bağlanmasının periodu əsas Saakaşvilinin Gürcüstan dövlətinin prezidentliyinə gəldiyi dövrdən başladı və gedənə qədər bu proses davam etdi və gedəndən sonra artıq bu proses dayandı. Yəni 120 məktəb qaldı və o prezidentlik müddəti qutarandan sonra və sonraki müddətdə məktəb bağlanmır. Artıq 120 məktəb qalıbdır. Və həmin dövrdə də məktəblərin bağlandığı, bu və ya digər obyektiv və subyektiv səbəblərlə bağlı bağlandığı dövrdə Azər müəllim özü istər deputat kimi fəaliyyət göstərib, istər qubernator müavini kimi fəaliyyət göstərib. Fərqi yoxdur. İstər qubernator müavini kimi bölgədə, istəsə də millətin Gürcüstan parlamentində, ali kürsüsündə əyləşən bir nümayəndəsi kimi Azər müəllim 16 ildir xalqın Gürcüstanında yaşayan asarlıq qəbul edilmiş azlıq kimi qəbul edən Azərbaycanlıların nümayəndəsidir. Ən azından heç kəs bu məsələləri bilməsə də, bu dövrdə, bu 16 il müddətində Azər müəllim Gürcüstan Azərbaycan dil məktəblərində gedən prosesləri, mən eləyəm ki, digər deputatlardan fərqli olaraq daha çox bilir. Və
Ve bu yoldaşlar öz çıxışında həmkarınla icma qarşısındakı olan bu söhbətlərində emosional olarak deyir ki, 60 məktəbimiz bağlanıbdır. Sual olunur ki, bu məktəblər niyə bağlanıbdır? Niyə, nədən ötürü bağlandı? Mən bir məsələni xatırlatmaq istəyirəm. Acar müəllim özü Mağnolu rayonundandır və Mağnolu rayonunda bağlanan bir dənə məktəb haqqında, məktəblərdən birinin haqqında mən istəyirəm bir məlumat verim. Göründüyü kimi, yoldaşlar, yəqin hamınıza xatırlayırsınız və tanıyırsınız. Sizə bir məktəb haqqında məlumat dedikdə, Qırmızı Körpüyə gedəndə Axırıncı kənd, İkinci Kosalı kəndin və yaxud da Qırmızı Körpüdən gəldikdə və Recivəddin Böyük Muğanlı yoluna əsas magistraldan dönən yolda İkinci Kosalı məktəbinin keçmiş binası buydu. İndi isə yeni bina yanında yeni korpus artırılmaqla öz Avropa standartlarına uyğun olaraq Türkiyənin Gürcüstanda fəaliyyət göstərən şirkəti TİKA tərəfindən təmir olunubdur. İndi təsəvvür edin. Bu məktəb bu halda olduqda məktəbin keçmiş direktoru Nemət İskəndərov məktəbin təmirə böyük ehtiyacı olduğu haqqında rayon maarif şöbəsinə, yəni Mağnolu rayon maarif şöbəsinə, rəsul mərkəzinə məlumat yazıbdır. Bu, o vaxtda istinad edilir ki, birinci dünya Azərbaycanlıların kongresinin deməli, Bakıda çağırılığı dövr əfələrində olubdur bu məsələ. Və məsələ ilə bağlı, yəni o dövrdə bu məktəbin təmiri olunması ilə əlaqədə olaraq rayon resul mərkəzinə məktəbin direktoru Məhdif təqdim edibdir. Bu necə digər məktəblərin vəziyyəti olduğu kimi bu məktəb direktoru da. Və sonra məktəbi TİKA öz boyuna çəkibdi, yeni korpus artırıbdı, dediyim kimi Avropa standartlarına uyğun olaraq bax, təmir eləyibdi və bunun müəllim-şagird potensialı olduğu kimi lazım səviyyədədir. Yəni, voucher qaydasıyla desək, təhsil haqqının dövlət tərəfindən ödənməsində şagirdin sayı da fəzbələt eləyir və müəllim, ixtisası müəllimlərdə lazım səviyyədədir. Və onda sual olunur ki, bu məktəb necə oldu, bağlandı, niyə bağlandı? Qısaca bir arayış. Gördüyünüz bu paket, bütün bu sənədlər, həmin ikinci Kösalı Məktəbinin bağlanmasına əlaqədar olan, yaranan sənədlərdir. Mən o dövr kongresin, Gürcüstan Respublikası kongresinin təhsillərindən biri idim və təhsil məsələsinə baxırdım. Bu məsələ ilə bağlı, bu məktəbin bağlanması ilə bağlı kongresə də məktub daxil oldu və kongresin sədri bu məsələ ilə məşğul olmağı mənə təqdim etdi. Biz bu məsələ ilə bağlı bütün valideynlər imza topladı. Pasportundan prezidentə, təhsil nazirinə, rayon maarif şöbəsinə, bütün aidiyyəti olan təşkilatlara müraciət olundu. Yəni bu sənədlər hamısı oldu. Təxminən bu sənədlərin sayı 80-ə yaxındır. Hətta o vaxtı deməli, prezidentin Saakaşvilinin yanında müşavir kimi, Azərbaycanlıların təmsilçisi kimi Mübariz Qarayev cənabları işləyirdi. Hətta Mübariz Qarayev ilə də biz görüşdük, məsələ ilə bağlı ona da məlumat verdik və məktubu prezident aparatında qeydiyyatdan keçirdik. Və Mübariz Qarayev özü Mağnolda seminar keçiriləndə şəxsən orada iştirak etdi və məktəbin keçmiş direktoru da orada məsələ ilə bağlı çıxış etdi və məlum oldu ki, deməli, əldə olan sənəddə məktəbin potensialı məktəbin bağlanmağına imkan vermir. Məktəb öz ünvanında, qalmalıdır. Məktəb bağlanmayıbdır. Sadəcə olaraq məktəbin ünvanı ləğv edildi. Və birinci Kosalı məktəbinin ixtiyarına verildi. O dövrdə, əgər ikinci Kosalı, birinci Kosalı deməli, müqayisə etsək, birinci Kosalı müqayisədə ikinci Kosalının binası, onun bütün potensialı yüksək səviyyədə idi. Söhbət olunur ki, xeyir olan nə idi məqsəd ki, deməli, bu məktəbin ünvanı ləğv edildi, birinci Kosalıya birləşdirildi. Baxmayaraq ki, biz uzun müddət bu məsələ ilə məşğul olduq, hətta o dövr Bakı ATV kanalına nümayəndəsi Asifin şəxsən informasiya verməsi, məktəbin vəziyyətlə bağlı olan informasiyanın yazılı sürətdə mən yazırdım, Asif isə onu diktə eləyirdi, deməli, ATV kanalına və ATV kanalında bu məktəbdən bağlı informasiya da verildi. Yəni, bunu mən açıqlayıram ki, həmin informasiyanın verilməsinin bilavasitə iştirakçısı və o, həmin o informasiyanı yazıb hazırlayan mən idim. Bəs onda bu məktəb, belə bir məktəb
Niyə bağlandı? Hətta bir məsələni də qeyd edeyim ki, həmin dövrdə Rusiya ordusunun Gürcüstana təcavüzü dövrüydü. Mən təhsil nazirinin, birinci müavininin köməkçisinin yanında mən bu məsələ ilə bağlı ciddi söhbət edəndə mən telefonu açıq qoymuşdum və zəng etmişdim İkinci Kosarlı məktəbinə. Və söhbət etdiyim həmkarım bilmirdi ki, telefon açıqdır. İkimizin danışığımızı əhali və orada pedagoji müəllim kollektivi eşidirdi. O mənə sual verirdi ki, səni nə maraqlandırır ki, bu məktəbin ünvanını geri qaytmağı sən bu qədər cənfəşanlıq edirsən. Mən də ona sual verirdim ki, əksinə, sualla qarşı sual qoydum ki, və səni nə maraqlandırırdı ki, siz bu məktəbin bağlanmağını istəyirsiniz. Və sonda belə bir nəticə alındı bizim ikimizin dialoqumuzda ki, müharibə qurtarsın, bu məsələyə baxılacaq. Yəni, bu vəziyyətə kimi çatdı və bu söhbətin zapsi də var, şahidi olanına qulaq asanına da var. Və sonda sual olunur, bu günlər Azər müəllim deyir ki, 60 məktəbimiz bağlanıbdır. Azər müəllimə mən bu efirdən deyirəm ki, Azər müəllim, bəs onda yəqin ki, mümkün deyildi ki, həmin 2-ci Kosarlı məktəbinin bağlanmasıyla bağlı olan prezident aparatından belə, baş nazirlikdən belə, təhsil nazirindən belə, rayon başlarında olan məsələdən siz xəbərsiz qalıydınız. Xeyr ola, onda siz Marnol rayonundan deputat seçilmişdiniz və belə bir məktəbin bağlanmağında necə ola bilərdi ki, siz sustunuz, dinməz durdunuz. Bugün isə deyirsiniz ki, 60 məktəb bağlanıb. Bilavası sizin özünüz görə-görə, gözünüzün önündə, bax, məktəblərimiz belə bağlanır. Əgər əsrli axtarsansa, məktəblərin bağlanmanın çox faizi bizim özümüzünkülərin, özümüzdən olan, ünvanı özümüzdən olan deməli, rəhbərlərin və məmurların boynuna düşür. Mən də saysız hesabsız bağlanan məktəblərindən bağlı küllü miqdarda, bax, hələ mən bir məktəbin haqqında sənədi göstərirəm. Yəni, o 60 məktəbin bağlanmasından bağlı olan məndə qeyri-hökumət təşkilat sədri kimi, qəzet redaktoru kimi, məndə bu sənəd, bilinci sənədlər mövcuddur. Həmin bu sənədlərin hamısı ispat eləyir ki, bizim məktəblərin bağlanmasında əsasən kimlər iştirak eləyibdir və kimlər bilavasitə məsuliyyət daşıyır? Dövlət, yoxsa ünvanı özümüzdən olan məmurlarımız, rəhbərlərimiz? Mən açıq deyirəm, bunun çox faizi bizim ünvanı özümüzdə olan məmurlarımızın boynuna düşür. Mən bu haqda Bakı şəhərində mətbuat mərkəzində keçirilən bir görüşdə də, həmin görüşdə də Gürcüstan Azərbaycanlarının tanınmış inteligentləri, alimləri, doktor naukları və digər ictimai xadimlər iştirak edirdi. Mən bu məsələnin də orada tam olduğu ki, məktəblərimizin bağlanmasının səbəbini açıqladım və kimlər tərəfindən necə yaranı, mən qısa da olsa bunu izah etdim. Və bu günləri hər iki deputatın çıxışlarında, icma qarşısında hər ikinizin çıxışlarınız əks fikirli xarakter daşıyır və ortaq məxrəcə heç nə gəlmir. Biriniz deyirsiniz ki, məktəblər gözlümdə keçirilməlidir, biriniz də deyirsiniz ki, məktəblər niyə bağlandı? 60 məktəb bağlandı. Bunun hər ikisinin səbəbi sizdən soruşulur, millət sizdən soruşur. Bu günlər sizsiniz millətin nümayəndəsi, dövlətin yüksək ali kürsüsündə əyləşən nümayəndəsi sizsiniz. Siz bu haqda narahat olmalısınız. Siz bu haqda millətə informasiya verməlisiniz, amma sizin ikinizin danışığınız, sizin ikinizin əks fikirli olmaqla olan icma qarşısında olan bu cür çıxışınız çox acınacaqlı bir fragment yaradır, çox acınacaqlı bir sferadır. Məhz elə xətrinizə də dəyməsin, sizin hər ikinizin bu cür çıxışınız və bugünkü məktəblərimizin bugünə düşməsinin əsas səbəblərinin birinci arqumentidir. İndi nə dərəcədə siz bu fikri qəbul edirsiniz, o sizin özünüzün işinizdir. Mən sənəd əsasında, qanun çərçivəsində danışıram və lazım olarsa ictimaiyyətin, dövlət strukturlarının istənilən nümayəndəsinin dəyirmə masa arxasında əyləşib, biz faktlara istinad edərək, qanunlara istinad edərək, hansı səviyyədə bizim Gürcüstanda imperiya dağıldığından sonra olan 183 məktəbimizin 120 məktəbdə dayanması, 63 məktəbin bağlanması və düşdüyü
düşdüyü indiki qlobal, kəskin, gərgin vəziyyətin alınmasının günahkarı bilavasitə xalqın sizi kimi nümayəndələrinin boynuna düşür. Və bu vəziyyətdən çıxmaq üçün sizdən heç bir addım gözlənilmir. Gözlənilən addım bu gündən sizin icma qarşısında olan bu çıxışınız bizə bir daha isbat edir ki, sizlərin bizim məktəblərlə, qayğısıyla bağlı heç bir addımı, heç bir düşüncəsi, heç bir fikri qanun çərçivəsində deyil. Mən şəxsən Mahir Dərziyev cənablarının bu cür danışığının çox utancaq qəbul edirəm mən. Mən Mahir Dərziyevə üzmü tutub deyirəm ki, hörmətli parlamentar, axı siz bir şey bilməlisiniz ki, siz bu qanunları bilməlisiniz. Bu qaqaq rekomendasiyasını, bunu çərçivə, Ramusun konvensiyanın milli azlıqların təsirinə dair olan bunu bilməlisiniz. Siz bilməlisiniz, ümumi təhsil haqqında qanunu bilməlisiniz. Siz bilməlisiniz, baş nazir yanında qəbul edilmiş 2009-cu ildə may ayının 8-də deməli qəbul edilmiş 348 nömrəli qərarın bütün maddələrini bilməlisiniz. Siz bundan nəticə çıxardıb, ondan sonra çıxış etməlisiniz ki, bizim milli dildə olan Azərbaycan dilli məktəblərimizin bağlanması düzgündür, ya düzgündür. Yaxud da dünyəvi tədris fənlərinin gürcü dilində keçirilməsinə, səni kimi deputatların cənfəşanlıq göstərməsinin arxasında nə durur? Nədir məqsədin sənin? Mən bir şey xatırladım. Kasper Avolunun Ferma kəndi və onun da ətrafında olan bir neçə Azərbaycan kəndində hələ keçmiş imperiya dövründə bütün məktəblər gürcü dilində, dünya elmlər gürcü dilində tədris olundu. Və bu günə qədər oradakı cəmaha çalışdı Sovet dövründə də və indi də heç olmasa fakültetiv olaraq 2 saat həftədə ana dil və ədəbiyyatı, Azərbaycan dil və ədəbiyyatı dərsi keçirsin. Millət öz dilindən asimilasiya olunmasın. Əgər sənin dediyin kimi bütün dünyəvi elmlər, tədris fənləri gürcü dilində keçirilərsə, bu millət asimilasiya gedir, mankurtlaşır, özünün milliliyindən uzaqlaşır və o gələcəkdə o hansı millətə məxsus olduğunu özü bilməyəcək. Sən bunu mu çalışırsan? Səni onun üçün seçib ki, deməli sənin seçicilərin ki, sən çıxış edəsən ki, bu məktəblər gürcü dilində olmalıdır. Sənə kim ixtiyar verir ki, sən bu dərəcədə millətin adınla çıxış edib, millətin məktəbinin gürcü dilə çevrilməsinin tərəfdarı olursan? Görünür, bunun arxasında da yeni bir məqsəd məram durur. Bəli, 2016-cı ilin faizında, çox ki, oktyabr ayında deputatlıq seçkisi başlayacaq, parlament seçkisi. Görünür, sən növbəti raunda hazırlaşırsan, növbəti seçilməyə hazırlaşırsan, ona görə də dövlətin mövqeyində olmaq üçün sən belə bir çıxış edirsən, bu məzmunda çıxış edirsən. Amma bu mümkün deyil, bu mümkün deyil. Gürcü dili dövlət dilidir. Bəli, Gürcüstan vətəndaşı kimliyindən asılmayaraq, milliyyətindən asılmayaraq dövlət dilini bilməlidir. Sən görürsən, acı bir qəzet toxumursan. 2013-cü il Maarif qəzetində, birinci səhifəsində gürcü dili dövlət dilidir. Bir səhifəli məqalə ilə mən çıxış etmişəm və faktlardan bu gürcü dili niyə öyrənməliyik, nə üçün öyrənməliyik, bu gürcü dilin əhəmiyyəti, bu gürcü dilin dünyəviliyini mən orada qanun çərçivəsində mən bir səhifəli yazı yazmışam. Və bu yazı qəzetin xəttində bütün məktəblərə yayımlanıb, hətta Gürcüstandan kənarda da bu qəzet istənilib, verilibdir. Sən nə qəzet oxuyorsan, nə jurnal oxuyorsan, sən nə qanun oxuyorsan, nə qanunu əməl edirsən. Mən başa düşə bilmirəm ki, siz deputatsınızsa, siz deputat millətin birinci növbədə problemlərini gündəmə çıxarmalısınız. Özə qanun çərçivəsində, bəli, mən də qanun çərçivəsində danışıram. Sən də qanun çərçivəsində danışmalısan, qanun çərçivəsində millətin problemini çıxarmalısan, millətin məsələn, təhsil sahəsində olan tanınmış, bacarıqlı, qabiliyyətli, həyat yolu keçmiş ömrünü 50 ildən artıq təhsil sisteminə sərf edən, ömrünü qoyan insanlarla görüşüb, onların fikirlərinlə bu qanun çərçivəsində çıxış yolu tapmalısan. Amma sən deyirsən ki, məktəblər qanun çərçivəsində gürcü dilində dərslər tədris olunmalıdır, belə qəbul edilməlidir, belə qəbul edilməlidir. Və sonra sən orada xatırladırsan ki, 1+4 sistemi. Sən hələ o 1+4 sistemi nədir, nə olan şeydir, nə üçün onu bizə tətbiq etdilər və onun nəticəsi necədir, sən bunda xəbərin yoxdur. Və ona görə də
Tele-internet tamaşaçılarının nəzərinə çatdırıram ki, hörmətli tele-internet tamaşaçıları, təbii ki, artıq bilirsiniz ki, mən müntəzəm olaraq istər təhsil sistemindən, istər mədəniyyətimizdən bağlı mən çıxış edirəm. Ona görə ki, buna mənim haqqım var çıxış etməyə. Mən ömrümün 44 ilini bu sistemdə çalışmışam, müxtəlif vəzifələrdə. Son 17-18 ildir Gürcüstanda Azərbaycan dili məktəblərin Maarif qəzetinin təsisçisiyəm və qeyri-hökumət təşkilatı Maarif təşkilatının sədriyəm və mən bu məktəblərdə gedən prosesinə sıx bağlıyam və bugünkü onun azınızaqlı vəziyyətinin nə dərəcədə olduğunu mənim gözüm önündədir və bunu adətə olan qurumlara, ictimaiyyətə mən müntəzəm olaraq çatdırıram. Bu günləri bizim hörmətli hər iki deputatımızın əks yönümlü, əks partiyadan olan hər iki deputatın bu cürə təhsilimizlə bağlı çıxışına mən utancaq bir hal kimi baxıram və təbii ki, sizin özünüz də bu çıxışdan özünüz nəticə çıxarırsınız. Əgər bizim xalqımızın, dövlətimizin ali kürsüsündə əyləşən deputatımızın çıxışları bizim təhsilimizlə bağlı bu cürdürsə, bu məzmundarsa, bu cür emosionallıqla danışılırsa, mən heç nə deyə bilmərəm artıq bunlara, ona görə ki, bunların qabiliyyəti göz önündədir. Əgər bu cür qabiliyyətdə olan insanlar da, bu cür danışıqda olan insanlar da bizim növbəti parlament seçkisində deputat olmaq üçün hazırlaşırlarsa, çox əfsus, çox əfsus, çox əfsus. Ona görə ki, onda belə bir nəticə çıxır ki, bu cür danışıqlı bizim təhsil sistemimizə, yəni söhbət Azərbaycan dil məktəblərdən gedir, təhsil sistemimizə bu cürə yanaşan deputatlar yenidən ekrana çıxacaqsa, onlar bizə heç lazımdır deyil. Ola bilsin ki, biz seçki qabarı indiyənə qədər imperiya dağıldıqdan sonra 17 nəfər Gürcüstan parlamentinin deputatı olubdur, Azərbaycanlı. Və biz 17 nəfər deputatın keçdiyi həyat yolunu, onların parlamentdə olduğu dövrdə fəaliyyətini, şəxsən təhsil sistemindən nə iş görübdür, hansı məsələn ortaya, biz bunu xronoloji olaraq ortaya çıxardacaq, biz bunu ictimaiyyətə bildirəcəyik. Növbəti parlament seçkisində şəxsən kimlər deputat olmaq istəyir, həmin deputatların qarşısına bu məsələ qoyulacaq, əgər onların qabiliyyəti varsa, buyursun seçilsin, xalq seçsin və bu işlə məşğul olsun. Yox, qabiliyyət yoxdursa, hər hansı kimisə xətrinə, ya kimisə qüvvəsinə, ya kimisə hesabına mənim millətimin ünvanından deputat seçilib, ali kürsüdə oturub və bu iki hörmətli cənab kimi çıxış etməsinlər. Sağ olun, növbəti görüşə qədər.